külli miqdarda narkotik vasitə aşkaralanaraq götürülüb. Növbəti sujetimizin dırnaqarası qəhrəmanı olan şəxs əməlindən peşman olduğunu bildirib, amma unudub ki, sonrakı peşmanlıq heç bir zaman fayda vermir. Kürdəmir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Karar kənd sakini Raqib Xankişiyev saxlanılıb. O, yaşadığı kəndin ərazisində boş torpaq sahəsindəki kolluq ərazidə qanunsuz olaraq narkotik tərkibli bitki əkib becərib. Əməliyyat axtarış tədbirləri zamanı Raqib Xankişiyevin kultivasiya yolu ilə becərdiyi, hər birinin hündürlüyü 1,5 metr olan 36 ədəd yaşalda çətənə bitkisi, eləcə də 64 ədəd çətənə bitkisinin qurumuş gövdəsi, həmçinin oradakı bitkilərdən əldə olunmuş ümumi çəkisi 2,2 kilogram olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Bu iləşmişdi. Hə. O da ki, belə oldu da tutdular. Bu qədər çox əkmişdi? Bəli. Nə üçün? Satmaq üçün? Xeyr, çəkirdim də, çəkən idi. Yox, hər iki ola kəsə girmək istəmirdim də, elə atıb başımın altına yavaş-yavaş çəkirdim. Peşmanam da, bunu çəkmək olmaz. Saxlanılan şəxsin yaşadığı evin həyət yanı sahəsinə və evinə də baxış keçirilib. Orada da narkotik vasitələr aşkarlanıb. Baxış zamanı onun yaşadığı evindən və həyət yanı sahəsindən bir ədəd kibrit qutusuna, bir ədəd siqaret qutusuna və 800 qramlıq şüşə bankaya yığdığı narkotik vasitə qurudulmuş marixuana, bir ədəd sellafan bükümdə narkotik vasitə tiryək aşkar edilərək götürülmüşdür.